Elhan'ın atası Ermeni işgalciler tarafından öldürüldü ve yandırıldı. İlhan'ın 6 yaşı vardı onda. Dört günü müharibədə iştirak elədi. Onların döyüş yolu Cəbrail'dan başladı. Cəbrail, Zəngilan, Qubatlı. Onları işğaldan azad elədilər. Hətta o gecə saat 3-də, o 44 gün müharibədə gecə saat 3-də mənə xəbər verdi telefondan ki, mama müharibə qutardı, biz qələbə qazandıq, qisasımızı aldıq. Atamın da qisasını aldım, öz qisasını da aldım, şəhid qardaşlarımızın da qisasını aldıq. Biz qələbə qazandıq, onda daha çox. Onun sevincin həddi hüdudu yox idi. Və qrup komandirimiz Şaxa. O müharibədə də çox narahat idim. Amma içimdə bir his var idi ki, onda bir şey olmayacaq. Düzdür, adam hər dəfə danışırdıq, əlaqə saxlayırdım onda. Hər dəfəsində də, bir neçə dəfəsində təsadüf zəng vurdum, düşdü. Dedim, necədir vəziyyət? Dedi, heç. Güllə yağış kimi üstümüzə yağır. Ayın 20-sində də eşitdik ki, ağ bayraq qalxıb, təslim olublar, 23 saatlıq döyüş. Ancaq yenə də zəh çatmadı. Biz də zəh gözlük, özü demişdi ki, əgər nəsə olsa, mən sizə özüm yığacam. Ancaq yığmadı, zəng eləmədi. Bizə komanda gəldi, çıxırıb, gedirik, qabağa girəcək. Ola bizim ki, mənə zəh çatmadı, danışa bilmədim sən, çünki telefondan sönəcək. Məlumatın olsun ki, yəni qabaqda yəlmədim. Heç nə, sağ ol, özünə müqayət olun. Öpürəm sizi, sevirəm sizi. Mamı eşidim, yəni mamı barədə eşidim, oldu. Birinci də ağır idi, ağır zərbə idi. İkinci də ki, lap ağır oldu, aradan 30 il keçib. 30 ildən sonra bir də ikinci bir zərbə. Çox ağırdı. Elə mən oğlumla əslində fəxr edirəm. Fəxr edirəm ki, o elə onlardan sonra şəhid olsalar da torpaqlarımız işğaldan azad olundu. Bayrağımız Qarabağda dalğalandı. Elə həmişə də dalğalanacaq. Vətən sağ olsun. Qürur duyuram. Elə bir insanın yoldaşı olduğuma görə. Əziz tamaşaçılar, bəli, vətən, qeyrət, emosiya bir-biri ilə çulğalaşanda belə bir möhtəşəm anlar ortaya çıxır. İnsan qəhərlənmədən keçə bilmir. Allahdan şəhidimizə rəhmət diləyirik, anamızın əllərindən öpürük, bacımıza dəyanət arzulayırıq.